Deməli, uşaqlar, mən niyə panikdəyəm? Deməli, bizim gözəl operativ qərargah dedi ki, qərar verdi ki, deməli, nəyəyirik? Biz çimərliyə gedə bilərik. Amma nəyə bilmərik? İşləyə bilmərik. İş yerlərini açmadı, çimərliyi açdı. Mənim də başa düşürəm ki, insanların da pulu qalmayıb da neçə aydır, mart ayından bəri problemləri var hamının. İnsanların pulu qalmayıb. Çimərliyə getmək də ən azından normal bir istirahət üçün 4 nəfərlik ailənin çimərliyə getməsi bir 100 manat gediş-gəliş pulu falan bir yerdə tutur. Buna görə də mən qərara gəldim ki, belə boykot eləyim operativ qərargahı. Kupanik geyindim, evdə oturdum. Çünki mənim pulum var, okey, mən gedə bilərəm. Amma ki, bu dəqiqə Azərbaycanın 90%-i bədbəxt vəziyyətdədir. Bədbəxt insanlara görə, işsiz qalan insanlara görə, açılmayan iş yerlərinə görə demək istəyirəm ki, acıq olsun, kef olsun söhbətini yığışdırın. Kupanikimiz var, hamı bir dəfə alır, qalır. Bir dəqiqə, düzdür, səssiz alım telefonu, çünki maşallah. Aha, indi rahat danışacağım. Hamı, belə deyim, operativ qərarca işi uzatdıqca uzadır. Dənizə getmək olar, o kirli suya girmək olar ki, mən heç adi vaxtı dənizə gedə bilmirəm də. Çox bərbat vəziyyətə salıblar dənizi. Bizdə ümumiyyətlə nə turizm inkişaf eləmir, nə heç nə də. Hamı başlı-başına hərə bir yerə hasarlayıb qoyub orada. Özünüz də yaxşı bilirsiniz. Deməli, dənizə getmək olar, problem deyil. Mağazalarda 500 nəfər bir yerdə girib çıxa bilər, problem deyil. Gözəllik salonlarına getmək problem deyil, amma işləmək problemdir. Bu insanlar işləyə bilməz. Bu insan necə geçsin? Metronu açmır. Basa-bas, avtobusda basa-bas düşür. Hamı bir-birinin belində. O iyrənc avtobusa adam heç adi vaxt minmək istəmir. Qaldı ki, bu karantin vaxtı. Daha rəqəmlər azaldı. Onsuz da, belə deyim də, tutan tutdu, gedən getdi, hər şey bitdi. Bunu uzatmağın mənası yoxdur. Həqiqətən artıq iş yerləri açılmalıdır. Biz dənizə getmək yox, işləmək istəməliyik. Bu dəqiqə nə qədər ailələr var ki, mən yardım eləyirəm. Mən və yaxud da bir neçə insan olmasa, o ailələr acından öləcək. Çox bərbat vəziyyətdədir. Bir də gülənlərə demək istəyirəm ki, gülmək smayliklara artırır, özünüzün başına gələr. Ümid edirəm ki, mənim kömək etdiyim ailələrin gününə düşərsiz, onda daha gülməli olacaq. Tamam? Yəni, mən buna görə boykot eləməkdən ötürü açmışam bu canlı yayımı. Çünki həqiqətən vəziyyət acınacaqlıdır. Mən əgər operativ qərarga iş yerlərini açmasa, mən operativ qərargahın qarşısına gedəcəm. Mən operativ qərargahın qarşısına gedəcəm. Kupanikdə ora bir ləyən qoyacam və başlayacam çinməyə. Başlayacam onun qarşısında çinməyə və elə bir boykot eləyəcəm. Çünki, belə deyək də, artıq bu qədər bəsdir. 5 aydır. Nə qədər olar? Nə qədər mən yazım ki, filan kəsə yardım edin, buna yardım edin, ona yardım edin. Nə qədər olar? Cəmaat gedib öz çörək pulunu qazanmalıdır. Nəysə, bu mənim boykotum dediyim kimi. İndi gələk ikinci məsələyə. İkinci məsələ daha əyləncəli bir məsələdir. Çünki, belə deyək də, bugün bilirsiniz ki, Ice TV adlanan YouTube kanalımı açdım. ICTV adlanan YouTube kanalıma sizdən dəstək gözləyirəm, hamınızdan dəstək gözləyirəm. Bu dəstəyi demək necə edə bilərsiniz? Sizə indi YouTube kanalını göstərirəm. Siz YouTube kanalına girərək abunə olub, qoyduğumuz treyleri like edirsiniz və komment yazırsınız. Bu mənə böyük bir dəstək olacaq həqiqətən. Çünki ICTV sizin gözlərinizə xitab eləyən və qəlbinizə xitab eləyən bir kanal olacaq. Biz nə qadın şiddəti ilə, qanla, xəyanətlə bir serial çəkmirik, nə də kalbasa reklamı eləyib, villalarda yaşayıb, Bentley-də gəzib, evdə ayaqqabı ilə gəzmirik. Yəni ki, biz tam səmimi bir serial çəkirik. Demək, mən sizə kanalı göstərim. Demək, bizim kanalımız gördüyünüz kimi burada yazılıb ICTV
logomuzdu. IceTV'de YouTube'da yazandaki Yaşayışsızlar birinci bölüm treyleri bizim bu video çıxır. Video çıxır deməli. Amma bu videoya siz girib özünüz baxarsınız. Çünki nəsə mən indi şey edə bilməyəcəm. Həm də ki göstərməsəm daha yaxşıdır. Girib baxarsınız burada 179 görüntülənməsi var. Təzə qoyulub 25 like var. Çünki hələ bugün açılıb. Kanal təzə açılıb ona görə. Belədir. Siz mənə dəstək olmalısınız. Nəyə görə? Çünki Azərbaycanda belə bir kanal yoxdur, olmayacaq. Bunu mən ilk eləyirəm və eləyəcəm. IceTV-nin Facebook səhifəsini zəhmət olmasa like edin və orada da bu videonu bəyənin. Hər yerdə bəyənin və paylaşın. Ən əsası da koment yazın ki, daha çox insana çatsın. Və biz çox həvəslə başlamışıq bu işə və bu işi çox maraqlı boyutlara daşıyacağım. Dediyim kimi, IceTV olarak artık mən Aysel Ələkbərzadə olarak yox, IceTV olarak çıxış edəcəm öz komandamdan bir yerdə. Dediyim kimi, buradan təbibə də deyirəm, əgər istəmirlərsə gəlib Kupanikdə onların qərargahlarıdır, binalardır, nədir, onun qarşısında çimim. Onda da iş yerlərini açsınlar. Amma ki, dediyim kimi, təbib iş yerlərini açmasa, bu cəmaat acından mənə müraciət edir. Mən də hamıya çata bilmirəm. Bir iki ailə götürə bilmişəm himayəmə. Yəni ki, iş yerlərini açmasa, onda artıq Azərbaycanda ikinci böyük bir trend yaranacaq. Kupaniklə etiraz ki, bunu da mən edəcəm. Ona görə, əziz təbib, sən dediyimi elə, biz də öz YouTube kanalımızdan məşğul olaq.